Alxaslı tarixin bilmək istəsən, kökümüz Laçından gəlibdir dayına. Aya Nəcəf adlanıbdır ulu babamız, şir tək yeddi qardaş olubdur dayına. Çox şirin danışan elim var mənim, uy Allah sözümdən əvvəldir mənim. Bu söz şəkər qatıb dilimə mənim, alxaslı deyərlər bizlərə dayına. Elə darıxmışam o ləhcəm üçün, uy Allah başına dönərəm dayına. Orada şirin idi bizə bu sözlər, oranın daynası daynaydır dayına. Əgər soruşarsan sən alxaslıdan, bu sözün mənası nədir bu dayına? Sənə cavab verər dostum astadan, uy Allah dayına da daynadır dayına. Zarafat sevəndir, sözündə mərddir, hər bir alxaslıya köşkünlük dərddir. Vətənsiz hər yerlər bizə qürbətdir, dönseydim vətənə ölməzdim dayına. Şirin oğlu, əslin dana naməkdir, armud, qax qurusu şirin nemətdir. Qaxdan maya tutan bir neçəkətdir, onlar da alxaslı adlanır dayına.